Mən həbs edəndə Cəlilabad rayon icra hakimiyyətinin binasında, inzibati binasında həbs elədilər. Yəni orada həbs elədilər deyəndə oyunu orada qurdular ssenari. Sonra söz yox ki, dedilər ki, şikayətçi bizi tapşırıb, səhv edib, ərzəsini geri götürər. Sən də yazı pozları saxla, bizə hörmət elə falan elə. Söz yox ki, yenə dedilər ki, mənim xalqıma hörmət eləməyə heç bir yer ki, kim olur olsun, yəni ona hörmət etməyə dəyməz. Göstərdilər ki, 127, görə ki, mən kiməsə xəsarət etirdim, icra hakimiyyətində başçının düz yanında. 6 nəfər də şahidim oldu, şahid oldu orada. 2 müavin, başçının köməkçisi, bu xaltıqlar bu səviyyədə. Ümumiyyətlə, Azərbaycanda məhbusların saxlama şəraiti belə çox bərbaddır. Mən həbsxanada oldum, oyunatı sayıda cəza çəkmə müəssisəsində oldum. Orada da həbsdən çıxdığım müddətdə YouTube kanalımızda var bizim, Azel TV-nin. Orada 7 həbsxanalar haqqında 7 video material atmışam. Ədliyyə Naziri Fikrət Məmmədovun məhkəmədə həbsxanalar biznesi, dərmansızlıq, müalicə olunmur, sıfır səviyyəsindədir, qidalanma sıfır səviyyəsindədir, antisanitariyadır, gestapo çevrilən həbsxanalar belə bir video materialım vardı, möhkəm işgəncə verilər, hətta elə bir vəzi yaradırlar ki, məhbus nəinki haqqını tələb etmir. Yəni, bugün məhbus qorxusundan oran həbsxana əməkdaşının xoşuna gəlməz deyə bilmir üzünə necə gülüb müəllim deyə müraciəti nə formada etsin ki, birdən inciyərlər də ona işgəncə edərlər və ona yəni, zülm edərlər. Xeyr, qətiyyən. Mən inanıram ki, və bu demək olar ki, bizim dostlarımız deyəndə bəzən yaxın trolları deyir ki, siz bilərəkdən belə pisliyirsiniz, bilərəkdən siz qara yaxırsınız illəkə. Yəni, Azərbaycanda hər şey göz qabağındadır. Bütün dünyada demək olar ki, hər yerində insanlar bilir ki, Azərbaycanda korrupsiya, rüşvət, monopoliya insanlara zülm etmə hansı şərətdədir. Konstitusiya maddələri konkret, yəni belə deyək də, əməl olunmur. Fikir və söz azadlığı yoxdur, 49-cu maddə sərbəst toplaşma azadlığı qətiyyən yoxdur, istər nə olur olsun. Yəni, Azərbaycanda elə bir vəziyyəti var ki, Azərbaycan xalqının qul səviyyətini gətirib çıxarırlar. Yəni, hakimiyyətin çaldığı oyunu oynamazsın. Yox, əgər oynamaq yox, etiraz etmək demirəm, yəni oynamaq istəməsən, yorulub yarıda dayansan, belə səni artıq onlar qaralayır, onlar səni özlərinə belə deyək də əzməyə çalışırlar. Yəni, sabahın, belə deyək, bu gündən artıq sabahın gələcəyin, əgər fikirləşdirək ki, yap hakimiyyətin ömrünü uzada bilərlər, gələcəkdə bu problemlər yaranmasın. İndiki siyasi fəallar, indiki jurnalistlər gələcəkdə söz yox ki, ola bilsin, olmayacaq. Çünki müasir insanlar, gəncləri artıq təzib ilə, qorxu ilə saxlamağa çalışırlar. Gələcəkdə bu problemlər olmasın deyə, müxalifət olmasın deyə bu adımlar atırlar.